Kitab oxumağı sevən əziz dostlarım, mən Qasımov Abbasəli. Mən Qazax rayon Kosalay kəndinin Sumar Şıxlı adına tam orta məktəbində təhsil alıram. Mən kitab oxumağı çox sevirəm və bunu sizə də tövsiyə edirəm. Çünki kitablar sizə biliklər nail edirlər. Mən Qriqori Petrovun yazmış olduğu Ağ Zambaqlar ölkəsindən bir neçə bilik əldə etdim. Amma bunlardan ən əsası isə zəhmətin nə olması idi. Ağ Zambaqlar ölkəsi burası Finlandiyadır. Finlandiyonun 8-ci yüzillikdə böyük yüksəlişə nail olmuşdur. Yüksəlişin baş rollarında Sinelman adlı bir şəxs var idi. Sinelman İsveç məmurlarını işdən çıxardırdı. Niyə məhz İsveç məmurları? Çünki İsveç məmurları Finlandiyanın başçıları idi. Və o zamanlar Finlandiya İsveçrənin işğalı altına görə də İsveçrə oranı idarə etmək üçün ora İsveç məmurlarını təyin edirdi. Və bu İsveç məmurları da çox xeyirsiz idilər. Sonra Sinelman qəzet yayımladı və bu qəzeti oxuyanlar çox ümidləşirdilər, amma ümid toxumlarının səpilməsi o qədər də asan olmadı. Bu toxumların səpilməsi üçün hər kəsin içindən bir Robinson Crusoe çıxmalı idi. İlk Robinson Crusoe-lar üç dostlar oldular. Bunlardan biri yumurta kralı, digəri ayaqqabı və digəri isə şirniyyat kralı oldu. Finlandiyanı da bunlara, yəni yüksəliş qrubuna bənzətmək olar. Çünki Finlandiya çox pis bir yerdən çox gözəl bir yerə keçdi. Həyat daş kəsəklərdən keçir. Finlandiya isə bu daş kəsəkləri çətinliklə olmasına baxmayaraq keçdi və gələcəyinə təmiz bir yol açdı.